Qubçalı ev, indi qubçamız da yox, qeydiyyatımız da yox, heç nə yaşayırıq. Birimiz xızalarını aldı, biz bayılda, borcla, xərclə. Oğlumun 26.000, 4.000, 5.000 mənim borcum var, 30.000 borcla yaşayıram indi. Yalan şirətlərlə çıxıram. Bir balaca islahatlara görə ürəkləndik ki, indi yəqin bunlara da təsir edir. Amma yox, heç nə təsir eləmir. Necə bir il bundan qalaq, iki il bundan qalaq. Bizi həmişə başdan eləyirdilər, indi də nağıl danışaraq sizi yola salırlar. Çox xahiş edirəm. Bugün biz aylərlə, illərlə kabinetlərdə oturandan sonra axır gəlib aksiya çıxır. Birazdan sonra dərdinizi kimə deyək bilmirik. Deyib, bez praksikayam, qeydiyyatım yoxdur, bu bir. Sonra evi heç düzətməyə qazım. Suyumu, işığımı çəkə bilməmişəm. Yasamalda elə bir ev almışam ki, elə qiymətdir ki, valla o kaktusun yanında, o nə praksikaya düşə bilirəm, nə qazım var, nə suyum var. Elə belə qalmışam. Bütün Sovetskin əhli mənim vəziyyətimdədir. Heç iz 2014-dən sökülüb, heç iz nə qeydiyyata düşüb, hamısı qalıb qeydiyyatsız. Vəziyyət belədir. Nazirlər kabinetində. Onlar dilə səni bir otaqla təmin edəcək. Hı-hı. Amma indi elə vəziyyətdir ki, vallahi çoğun da eləmədilər. Dilər gedin gözləyin. Sonra da zor gücünə var, biz belə çıxmışıq. Bütün Sovetski əhli, məhəlləsi bu gündədir. 30 min təklif elədilər. Razı olmadım ki, azdır. Evdən çıxardanda heç onu da vermədilər. Dördüncü gün hamısı icra hikmetin qabağında saat 9'da. Yani sabah yok bir sürü, bir de orada yığışırız. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.